Hoş geldik. Teşekkür ederim. Geçen hafta İrade Hanım'la birlikte Antalya'ya gittik aziz tamaşaçılar. Düz 16 ildən sonra Umut benim oğlumdu deyip 16 ildi aktardığı Kenan'ı Antalya'da göreceğini ümit eden İrade Hanım benimle birlikte Antalya'ya gitti. Çok böyle dehşetli anlar yaşandı orada. Çok o görüş anı ki var idi. Gülsüm Kabadayı ile illerdi bakan Umud'a analık eden Gülsüm Kabadayı ile İrade Hanım'ın görüşü. Umud'la İrade Hanım'ın üz üze dayanması dehşetli anlarıydı. Bir ana için en ağırdı evladını itirmek. Bir ana için en büyük faciyedir evladını yatak hastası kimi görmek. Bir ana için 16 ildi yollarda olan, 16 ildi gezmediği yer döymediği kapı kalmayan bir ana ki, İrade Hanım ki vardı. O Umud'un belə Kenan olmasını, yatak xəstəsi olan Umud'un, yerdən qalxa bilməyən, danışa bilməyən, hərəkət edə bilməyən Umud'un belə Kenan olmasını istəyirdi. Ən böyük arzusuydu. O arzu onu oraya apardı. Nələr yaşandı orada, nələr oldu. Biraz sonra izləyəcəksiniz. Kenan'ın anası Antalya'ya getdi. Ümit ile onun görüşünden inanılmaz görüntüler. Ümit, Kenan'dı mı? Kerim ya. Eğer Kenan sansa bir tepki ver Umut. Çok çetin. O cümleden Andrei, Ermeni ailesine verilen, iller sonra bir Azerbaycanlı ailesi tarafından övladlığa verildiğini bilen, iller sonra bir Azerbaycanlı ailesine məxsus olduğunu, anasının Azerbaycanlı, atasının Azerbaycanlı olduğunu bilen Andrei. Əziz tamaşaçılar, axtarışımız yekunlaşıbdı. Andrei öz ailesine, öz yakınlarına qovuşacak mı? Kim çıxıb deyəcəkdi ki, iller önce mən onu vermişdim övladlığa? Kim çıxıb deyəcəkdi ki, bir ermeni ailəsində illərdir böyüyən, amma ruhu, qanı Azərbaycanlı olan, Azərbaycan sevgisiyle alışıb yanan, dinlədiyi muğam, Azərbaycan musiqiləri olan, bax, o oğlan ki, Andrei bizimdir, bizə məxsusdur. Hər halda maraqlıdır. İzleyin. Ermeni ailesinde büyüyen uşaq kimdi? Sirlerle dolu hayat hikayesi. Bugün çok maraqlı bir efir izleyeceksiniz değerli tamaşaçılarımız ve bugün aynı zamanda bu talelerin müzakiresinde bizimle birlikte olan değerli konuklarımız var. Eyyub Əzizov, Bakı Dövlət Üniversitesi'nin kafedra müdürü, profesör. Oktay Babazade, Lütfizade adına Beynəlxalq Müasir Elmlər Akademiyasının akademiki, əməkdar incəsənət xadimi. Şəfiqə Nağıyeva, vəkil. Adil Babayev, Filologiya Elmləri Doktoru, profesör. Hoş gəlmişsiniz. Andrei, kim idi Andrei? O sujetimizi təkrar izləyək. Mən Beqlaryan Andrei Nikolayeviç, 1982-ci ildə Bakı şəhərində anadan olmuşam. Doğum haqqında şəhadətnaməni mənə 1987-ci ildə veriblər. Niyəsini bilmirəm. Sonradan məni Beqlaryan ailəsi övladlığa götürüb.
Qısası, mən erməni ailəsində böyümüşəm. Düzdür, onlar hər zaman evdə mənim yanımda rus dilində danışıblar. Nədənsə mənə erməni dilini öyrətməyiblər. Biz ailəlikcə Azərbaycanda yaşamışıq. Çox yaxşı yadımdadır. Bakıda Xutor qəsəbəsində birinci sıra, birinci keçid ev 29-da yaşayırdıq. Ev 2 mərtəbədən ibarət idi. Böyük olsa da 2 yerə bölünmüşdü. Bir erməni ailəsi ilə qonşu olmağımız da yadımdadır. Çox mehriban küçəmiz var idi. O küçəni, oradakı uşaqları indiyə kimi xatırlayıram. Mən hətta birinci sinifə də 205 saylı məktəbə getmişəm. Cəmisi 4 ay məktəbə getdikdən sonra münaqişələr başladı və biz 1988-ci ilin dekabr ayında Rusiyaya köçdük. O vaxtlar mənim 7 yaşım vardı. Hadisələri olduğu kimi xatırlamıram. Məni çox vaxt yetimxana uşağı deyə çağırırdılar. Əslində bu ailənin övladı olmadığımı valideynlərimin yaşına baxanda da başa düşmək olardı. Amma bu barədə atamdan, anamdan heç vaxt soruşmamışam. Anamı 12 yaşımda itirmişəm. Məni atam böyüdü. Baxmayaraq ki, ermənilərin əhatəsində böyümüşəm, tez-tez mənə deyirdilər ki, erməniyə oxşamırsan. Xarici görünüşümə görə, yoxsa başqa nəyəsə görədir deyə bilmərəm. Amma özüm də deyə bilərəm ki, bəli, məndə bir uyğunluq var. Mən Azərbaycanlıya oxşuyuram. Əslində məni Azərbaycana çəkən qeyri-adi bir qüvvə var. Vaxtaşırı internetdən baxıram. Bakı çox gözəldir. O yerləri görmək istəyirəm. Hətta mənim yeganə və ən yaxın dostum da Azərbaycanlıdır. Buna əsasən deyə bilərəm ki, mən Azərbaycanlıyam. Bir Azəri mahnısı var. Ona hər zaman qulaq asanda təsirlənirəm. Amma bu mahnının adını bilmirəm. Düşünürəm ki, məni istəmədən və ya istəyərək uşaq vaxtı atıblar. İndi əsl valideynlərimi tapmaq istəyirəm. Düzdür, doğum haqqında şəhadətnamədə valideynlərim kimi erməni ailəsi qeyd olunub. Əsl həqiqətdənsə mənim xəbərim yoxdur. Fikirləşirsinizmi, 34 il milli mənsubiyyətini bilmədən yaşamaq nə deməkdir? Kim olduğunu bilməmək, damarlarında axan qanın hansı millətə aid olduğunu bilməmək və bu cürdə yaşamaq dəhşətdir. İllərdir bu sualın cavabını tapmaq üçün yaşayıram. Bu suala cavab tapmaq üçün məndə xüsusi bir əlamət də var. Uşaqlığımdan, hətta körpəliyimdən mənə qalan bir işarə var. Sol çiynimdəki döymə. Özümü xatırlayandan bəri bu döymə məndədir. Düşünürəm ki, bunu ona görə ediblər ki, sonradan məni tapmaq mümkün olsun. Axı hər uşaqda, hər kəsdə bu döymə olmur. Elə bu səbəbdən də valideynlərimdən, atamdan daha çox anamı görmək istəyirəm. Onun gözlərinə baxıb, niyə belə oldu? Mən nə pis iş görmüşdüm ki, məni bu həyata yaşamağa məhkum elədi deyə soruşmaq istəyirəm. Hasta düşdüm qurbətə Həqiqətən də 34 il öz mənşəyini bilməmək bu çox ağır bir işdir. Və mən hesab eləyirəm ki, harda olursa olsun, o əgər Azərbaycanlıdırsa və onun qanında Azərbaycan qanı axırsa və gördünüz ki, o vətən deyən kimi, o necə məyus oldu vətəndən mahnı oxuyan kimi, elə siz də məyus oldunuz, elə hamımız məyus olduq. Və demək istəyirəm ki, o vətən onu çəkəcək. Mənə belə gəlir ki, öz evladını düşmən bir xalqın ailəsinə verən ata-ananı mən axtarıb tapmazdım. 40-a yaxın zəng gəldi bizə bu süjeti efirə getdikdən sonra. Biri dedi qardaşımdır, biri dedi əmimdir, biri dedi oğlumdur. Bir nəfəri bura dəvət etmək istəyirəm. Düz 4 il əvvəl sən axtarıma bir məktub yazmışdılar. Buyurun Şöhrədin, buyurun studiyaya. Şöhrətin və bacısı ayrı-ayrılıqda sən axtarıma məktub yazmışdı. O məktubda deyilirdi.
qardaş axtarırıq. Suallarım olacaqdı sizə. Mən bura Hicran xanımı dəvət etmək istəyirəm. Hicran xanım öz qardaşı Ceyhun axtarır, əziz tamaşaçılar. Keçən həftə də siz izlədiniz. Çox belə deyək, ürək ağrıdan bir həyat hekayəsidir. Hicran xanım, buyurun studiyaya. Biz eşitdik ki, o Nazakət adlı bir xanımla tanışdı. Onunla evlənmək istəyir. Ailəmizdə heç kim razı olmadı onun evlənməyinə. 95-ci ildən sonra biz qardaşım Ceyhundan bir xəbər almamışıq. Hər kəs Ceyhunun dərdindən dünyasını dəyişdi. Ceyhun deyə-deyə getdi. Sonradan qardaşınızdan da xəbər olmadı. Amma Nəzakətdən soruşdunuzmu ki, qardaşım necədir, nə bu xəbər? Nəzakəti də tapmadıq biz. Tapmadınız onda. Həmişə məni düşündürən bir sual var. Görəsən, niyə biz dəyərli nəyimiz isə, kimimiz isə itirdikdən sonra dərk edirik ki, kaş ki olmayaydı. Siz heç anasını göz yaşlı qoyub gedibsə, onu bu dərəcədə göz yaşları sel tökməyə dəyməz. O bəlkə sağdırsə, qoy Allah sağ eləsin, qayıdıb baxsa gələr. Amma Peyğəmbərimizdən soruşanda ki, atam da çağırır, anam da, kimə cavab verim, deyib anana. İkinci dəfə çağırsa, kimə cavab verim, yenə anana. Üçüncü dəfə, yenə anana. Anasını ki, Allaha and olsun, mənim saçlarım anam öləndən sonra ağarıb. Halbuki mənim nəvəm var idi anam öləndə. Hər gün gedib anamın qəbrisində oturub ağlayardım. Ananı yada salmayan oğuldan ötürü bu qədər. Mən elə gərçik şey olmaz. Mən amma sizi başa düşürəm, bir qardaş itirmişsiniz elə bir, onunla bu qədər özünüzü öldürməyin. Mən şəxsən hesab edirəm ki, o qardaş incik gedib buradan. O qardaş həyat yoldaşı öləndən sonra onun iki uşağı olur, o uşağa baxan olmayıb uşaqlara. Özünüz elə baxmamışsınız. Əgər özünüz baxsaydınız, o uşaqlarını da götürüb buradan çıxıb getməzdi. Bir. İkincisi də siz qardaşınızın xoşbəxtliyini istəsəydiniz, o qadını da tanıyardınız, o qadını da qəbul eləyərdiniz. O qadın da pis olsaydı belə, o sizin o qardaşınızın oğlu ona bəh yapışmazdı. Əvvəla qız ən çox ananın mirasıdır. Oğul atanın mirasıdır. Qardaş, qız qardaşın anasıdır, həm də bacısıdır. Ancaq insan doğulanda bu insanlar çox qəribədir. Deyir, ey insan, ən müqəddəs bir kitabsan sən. Dünya gözəlliyinə bir aynasan sən. Nə istəyirsən, özündən istə. Özündən ara, nə arzulayırsansa, o sənsən, gərək insan özünü dərk eləyə bilsin, özünü tanısın. Ceyhunun bərabər getdiyi Nəzakətdən danışırıq biz. Nəzakət çox məşhur, sizin hər birinizin tanıdığı bir şəxsin bacısının qızıdır. Nəzakətə qoşulduqdan sonra Ceyhun o vaxtdan yoxa çıxıbdır. O məşhur şəxs. Kimdir? Bir az sonra biləcəksiniz. Amma mən ona qədər istəyirəm ki, bir neçə sualı ünvanlayım Hicran xanıma ki, Hicran xanım, qardaşınızın birinci həyat yoldaşı ölüb deyirsiniz, hə? Yanğın qəzasından. Yandı, öldü. Qardaşınızın deməli, həyat yoldaşı yanıb, ölüb. Harada yandı o? Öz evində, yarı tikili var idi, məhlələrində. Orada maşınka yandıranda benzin balonu olmuşdu, ondan yanmışdı. Qəzadan. Qadın öldükdən sonra bu uşaqlar qaldı Ceyhunun üstündə. Kim baxdı o uşaqlara? Uşaqlara bir müddət bacım baxdı. Ondan sonra gətirdik atam evinə. Qardaşım, balaca qardaşım baxdı, İlham. Elə baxıydınız da uşaqlarına da, elə canınız yanırdı. Mən təzə köçmüşdüm onda, uşaqlarım balacaydı, bacım baxırdı onlara. Sonra da köçdü, getdi, apardılar atam evinə. Atam evində baxdılar. Çox yaxşı da baxılıbdır o uşaqlara, Xoşqədəm xanım. Çox yaxşı baxılıb. Yaxşı, ailədən Nəzakətlə Ceyhunun münasibətləri bəlli olandan sonra Ceyhuna münasibət necə oldu? Bacı, qardaş, ana, ata tərəfindən?
Atam razı olmadı ki, gözdə qoy tanıyaq, bilək görək kimdir. Biz tanımırdıq, bilmirdik o kimdir. Atam razı olmadı ki, qoy tanıyaq. O qardaşınız kamaz sürürdü, hə? Bəli, kamaz şoförüydü. Kimin idi o? O maşın kimin idi? Gəncədə tikiş fabriki deyilən yer var, orada işləyirdi, ancaq maşın özünün idi. Ancaq o kamazdan o idarədə işləyirdi, fabrikdə. Kamaz şəxsi idi, ancaq orada işləyirdi. Nə vaxt almışdı o kamazı? Vallahi dəqiq yadımda deyil, neçənci illəri idi. O kamazla hara gedib gəlirdi o? O Rusiyədə işləyirdi, elə bütün şəhərlərə gedirdi. Birdən bir ay, iki ay gedirdi, qalırdı, mal aparırdı, gətirirdi. Biz bilmədik ki, bir də getdi, gəlmədi. Nəzakət Aşıq Əhlimanın bacısı qızı dəyəz tamaşaçılar. Buradadır Aşıq Əhliman, gəlsin. Buyurun studiyaya. Hoş gördük. Hoş gördük sizləri, can sağlığı arzunuzda. Çox sağ olun. Minnətdaram, çiçəyimi verin. Siz sevindirmişsiniz. Nə qədər insanları sevindirmişsiniz. Allah Taala da görür bunları. Ona görə də dünyaya iki evlat bəxş etmişsiniz. Təbrik edirik sizi. Təbii ki, Əhliman müəllimə suallarım olacaq. Amma indi İrandan bizə müraciət edən Brilliant nənədən danışmaq istəyirəm mən siz tamaşaçılar. İlk süjeti izləyək. İranın Əhər vilayətindən Sənax Darama bir məktub gəlmişdi illər öncə. Brilliant xanım yazırdı. Yazırdı ki, 78 il əvvəl əmim oğluna, atamın əmisi oğluna övladlığa verilmişəm. Araşdırmalar zamanı məlum oldu ki, Brilliant xanımın əsl adı İmperial olub. Hələ 6 aylı olarkən atası Məmiş tərəfindən öz əmisi oğluna, Məmişin əmisi oğluna, övladı olmayan əmisi oğluna övladlığa verir. ...78 il bundan öncə atasının əmisi oğluna övladlığa verilən Brilliant nənə. O yazdığı məktubda yazırdı ki, mən qardaşlarımı axtararkən yazdığım bütün məktublarda bir cümlə yazırdım. Kim mənim qardaşımla bağlı, onların tapılması ilə bağlı mənə xəbər verərsə, sağ gözümü onlara qurban verəcəm. Bu məktubun izi ilə uzun bir yola çıxdı. O yol bizi Qazaxıstana, Qırğızıstana apardı. Brilliant xanım 6 aylığında doğma vətənin Azərbaycandan ayrılır. Gəncədə doğulmuşam. Mənə elə gəlir ki, Gəncədə bir ev vardı, o da yalnız bizim evi idi. Gedərkən, atası düşünmürdü ki, Məmiş kişi elə bilirdi ki, o övladından ayrı qalmayacaqdı. Hər zaman olduğu kimi, bir-birə gedib gələcəklər. Onlar İrana gedəcək,
İrandakı əmisi oğlu Azərbaycana qonaq gələcək. Amma tam əksi oldu, əziz tamaşaçılar. 1937-ci ildə hər şey bir anın içərisində dəyişildi. Məmişin əmisi oğlu İranda qaldı. Öz doğma evladı Məmişin qızı Brilliant xanım və həyat yoldaşı ilə birlikdə İranda qaldı. Məmiş və ailəsi isə Qazaxıstana sürgün edildi. Bax belə, Məmiş kişi ailəsi ilə birlikdə oğlu Mikail 8 yaşında, Cəbrail isə 2 aylıq idi. Onlarla birlikdə Qazaxıstana sürgün edilir. Çox çətin bir yol idi, sürgün yolu. Yəqin ki, tamaşaçılar da xatırlayır həmən illəri. Nə qədər insanlar yolda dünyasını dəyişmişdi. Soyuq, qışlı o havada yol getmək və sağ çıxmaq böyük möcüzə idi. Mən çağırım Brilliant xanımı. Nənə, nənə, can nənə. Baxın, görüm, harada nə var. Ay, nənə, gəl. Kömək edin. Yavaş, yavaş. Maşallah, nənəmə. Maşallah. Təbrizdən mənə gül gətirəydin də. Gərək gəlib Bakıdan alaydın bu gülləri. Gözəl Təbrizimlə. Maşallah. O Təbrizə... Yox, o Təbrizə getmək mənə nəsib olmur. Belə olmaz. Təbrizin gülü yanındadır. Nə bax, bax. Bu Təbrizin gülü deyil, Gəncənin gülüdür. Gəncənin gülü. Bu nədir? İranda adam qoymamısınız siz? Hamısı yığılıb gəlib bura. İranda adam qalmayıbdı. Neçə uşağın var idi? 9-dur. 9 uşaq. Deməli, 15 övladı olub Brilliant xanımın. 6-sı Allahın rəhmətinə qovuşub, 9-u isə həyatdadır. Kiçik oğlu. Mən kiçikdən böyüdüm. Aha. Mən yeznəsiyəm. Sizə kürəkəni, qızı da burada. Mən də böyük qızıyam. Mən də böyük oğluyam, 200 tayıq. Sizdə də 200 oğlu? Bəli, bəli. Brilliant xanım, ekizlər necədir onlara baxmaq? Dəciyyat çətinlik var da. Nə, məni qorxutmanın. Yox, biz işləyirdik də. Zəmizət də dərirdi, uşaq da saxlayırdı. Övladlarına təhsil vermirsən, hə? Memarlardır, memar... Hə, memar bizə lazımdır. Xidmətinizdə var. Mən xəstəxanada işləyirəm. Hə, siz xəstəxanada çalışırsınız, siz memarsınız. Bəli, bəli. Siz də memar. Siz də, maşallah, ailə bütünlüklə memar olub. Bəs Gəncədə belə olacaq da. Dünya gözəli Brilliant nənəmin süjetini izləyək. Brilliant xanım məktubunda yazırdı ki, mənim ən yaralı yerim culfadır. Mən culfanı sevmirəm. Çünki məni atamın əmisi oğlu övladlığa götürən o şəxs məhz culfadan keçirib İrana gətirmişdi. İllər keçib, əziz tamaşaçılar. Düz 78 ildən sonra Brilliant xanım atası və qardaşları üçün doğma Azərbaycanına, vətəninə gəlib. Amma Gəncəyə yox, Bakıya. Gördüyünüz içəri şəhərdə bugün keçmişə qayıdacaq. 78 il əvvələ qayıdacaq. Brilliant xanım özünü dərk etdiyi o günə qayıdacaq. Hər gün baxardım. Dağlara çıxmağa qorxardım. Qorxurdum ki, o dağdan Azərbaycan görünər. Mənim doğulduğum Gəncə görünər. Və mən dayana bilmərəm bu həsrətə. Anama deyil, balası gələr. Dağlar dənə, gözləri gülər. Xoş gəlmişsiniz Azərbaycana. Çox sağ olun, çox. Allah sizdən razı olsun. 78 ildən sonra vətəninə gəldin. Hə, gəldim. Necə idi vətənin, xoşuna gəldi mi buralar? Çox xoş gəldi, belə də. Qardaşlarım gəlsin deyirsin.
Düz 78 ildən sonra, bax bura həsrətin artıq bitdi, Azərbaycana gəldin, doğma vətəninə gəldin. Gəl. Çətindir, hə? Çox çətindir. Çox çətindir. Necə təsəvvür etmişdin vətənini? Mən deyirdim, gördüyün kimi idi, hə? Necə təsvir etmişdinsə o cürdü, hə? Yaxşı deyim, çox yaxşıdır, sağ ol. Böyük qardaşımın 8 yaşı var idi, xırda qurcaq deyildi. Getdik, getdik, amma onlar da... Necə oldu ki, atanız sizi verdi? Əminəvəsi idilər, Tayfə idilər, Kətdə idilər. Onlar dedi, biz gedirik, əlic yetməz. Dedi, yox, aparın gələciyəm, hələ Mikailı da aparın. Benəva nənəm dedi, yox, day aparam var. Getdik, getdik, Cufa da bizi töktü. Tökəndən sonra süb nənəm deyərdi, gördük Sultan. Sübhanə gətirib, çay çörək gətirib, gəldi, amma deyirdi, gördüm tutulub, çox narahatdır. Deyirdim, şurada Sultan Piriyyatı atar, deyirdi, yox. Duranda deyir, qəhdim, cici deyərdik ona. Sən cici ona get, biz də bir həftəyə qəydirik, deyirdi, gəldin, girdin kürəyimə, yox, mən nənəmlə gedirəm. Day deyirdi, o deyilə, düz getdi. Amma bizdən sonra bir iki adam gəlmişdi, deyirdi xanımla sıxala, el ağlayır, səsi dağadırır, daşa düşür Sultan. Məliyir, dedək mənliyim. Ondan bir həftə sonra yol bağlandı. Niyə namələri gələrdi, şikillərini aparmışdım, baxardım. Hərdən elə nənəmlə gizdim, gedərdim, tökərdim, baxardım ki, qoyub görməsin, narahat olar bu. Bunu da çox istərdim, bunlar da məni qəşək saxladılar, Allah onlara rəhmət eləsin. Onlarda da günah yoxdur, Allahın qismətidir, vallaha. O yazı buradadır, hamısı Allahın yazısıdır. Elə ki, dədəm də öldü, nənəm qaldı, məni bu vəkili gilə apardı, qaçırdı beynə yoldaşı. Getdik, gedəndən sonra day nənəm qaldı, nənəmi də mən gətdim, saxladım. Nənəmə deyil, Allah da rəhmət eləsin. O da öləndən sonra da əlim ondan da qırıldı. Buradan da kəlim getmiş iş yana. Bax, deyirsiniz ki, ananız burada ağlayırmış sizin üçün. Hə, ağlayırmış day. Ah, day əldən çıxandan sonra yol bağlandı. Ha, ağlasın, nə olsun. Allah o da heç nə vaxtsa günahlandırmadınız mı ki, ana niyə məni verdi? Yox, yox, günahlandırmadım. Dedim ki, qismətimmiş. Ayrı qalmaq. Hə, qismətim imiş, elə diyar, dedaşıq diyar var deyər, halım diyar var deyər. Ata, qoydum kəmanə, oha, attım diyar var deyər, getdim diyar var deyər. Sizin üçün ayrılıq nə deməkdir, Brilliant nənə? Ayrılıq da deyirəm, ölüm Allahın işidir. Deyirəm, deyir, buradan uzaq zəncədir, yolu dönüm döncədir. Ölüm Allahın işidir, da əl üzür. Amma ayrılıq şikəncədir, elə bir şikəncə verirsən adam ayrılıq. Bu 78 ildə necə dözdünüz, özünüzü dərk edəndən sonra necə dözdünüz bu ayrılığa? Dəhər hat dərk etir, birdən keçə bir fikrim olanda ta işıq nənin zəngi qulamaram, elə yaşamam, axar, axar deyərəm, axar, bilməz uşaqmışam. Elə ki, o fikrim birdən oğlum yandar, yataram. Yuxum gələr, ayrılıq çətindir. O dağın başına çıxın, elə üçdən düşəcəyəm cəngiyə. Fikrim belə idi ki, elə düşüb, bir bizim əmimiz var, oraya gedəcəyəm. Bu deyək, bu yekə yerdə tapıram işbiyan, orada hər də tapacaq. Elə arzım oydu ki, elə onları görüm, neynirdi mənim işim. Elə bir qardaşı görüm, nənəni, dədəni görüm. Biri deyə qardaşım gəldi, deyədim, səhət qurbanılım, bax sağ gözümü çıxət qardaşımla məvi əhva. Oh qədiri ürəyim sad olardı, Allah bir görəydim day, o vəxt qaldım, dedim, nə olardı, Allah taala. Elə bir ölkəkdən, bacıdan, qardaşdan olaydı, bu qapını bir döyüydü day. Abba, mən niyə bir belə sənsad elədin, ilə uşaqlardan qinədim. Heç
Dedi, dağlarda əkin olmaz, əhməsən əkin olmaz. Heç bəndənin balası day mənim təkin olmaz. Əvvəl daşım atıldı, ki yarpa duyar. Ondan bunlar bu yana işte, ondan o çekti orada hala. Əslən day mənim kimisi yok. Deyirsiniz ki, dert yalnız məndədir. Hə, dert çoxdur, heç mənim kimisi də yoxdur. Kim balasını atıb ki? Daimən atıldı, diyar da diyar. Oradan da atıldım, buradan da avara qaldım. Bu 78 ildə bu qubarı, bu həsrəti qəlbinizdə necə saxladınız? Mənim gözəl nənəm. Qaram parça, hələ saxladım. Dizəmi dərdiksən, gözümün yaşı axardı. Görəsən, Gəncədə indi yaşamaq istəyərmi? Dayaxın, dəhləyəl orda. Ata-ana yurdu, torpağı. Əhləyəl orda dardan yaşayayım day burada. Bunlara baxma kimi, ürəyim durmaz. Ürəyi durmaz. Adam, deyirəm də qeyrətlər var. Əhləyəl uşağı tərk etməz. Kişi donmasa, gərək Allah uşağı saxlayaq. Xədicə xanım, sakitləşin, xayiş edirəm. Uşağı saxlayaq, kişi məriz ola, ölə. Sakitləşin, Xədicə xanım, sakitləşin. Ona su ver orada. İnşallah, inşallah. Xədicə xanım, narahat olmayın, inşallah. Day Allah eləməsin, dirisin görək, neçildi güdürüm. Qardaşın axtarı. Bəli, qardaşın axtarı. Deyirək, qəlləm ölüsün. Yox, day Allah eləməsin. Qismət olsa. Kənanın anası Antalya'ya getdi. Ümidlə onun görüşündən inanılmaz görüntülər. Ümid, Kənandı mı? Kerim yalnız. Əgər Kənansansa bir tepki ver Umud. Çox çətin. Baş sponsorumuz Gəncə Beynəlxalq Xəstəxanasıdır. Qeyd edeyim ki, Amerika standartlarına uyğun çalışan Gəncə Beynəlxalq Xəstəxanası ən çətin xəstəliklərin belə müasir metodlarla müayinə və müalicəsini aparır. Qeyd edeyim ki, Gəncə Beynəlxalq Xəstəxanasında dünyanın və ölkənin ən peşəkar həkimləri fəaliyyət göstərir. Xəstəxanada ürək damar xəstəlikləri mərkəzi, plastik və estetik mərkəzi, check-up mərkəzi, arıqlama mərkəzi, ailə sağlamlığı mərkəzi, hepatit müalicə mərkəzi və diş sağlamlığı mərkəzi fəaliyyət göstərir. Gəncə Beynəlxalq Xəstəxanası mütəmadi olaraq endirim kampaniyaları və pulsuz konsultasiya günləri keçirir. Bu fürsətləri qaçırmamaq üçün xəstəxananın internet saytını və Facebook, Instagram səhifələrini izləyə bilərsiniz. Digər bir sponsorumuz Gədəbəy Suları və Limanatlarıdır. Əziz tamaşaçılar, Gədəbəy Suları və Limanatları ölkəmizin səfalı güşələrindən biri olan Gədəbəy rayonunun Slavyanka kəndində istehsal olunur. Yüksək standartlara cavab verən bu məhsulun istehsalı zamanı məşhur Novlu bulağın suyundan istifadə edirlər. Şüşə və plastik qablaşdırılmada təklif olunan Gədəbəy limanatlarının duşes, tərxun, üzüm, nar və limon kimi çeşidləri ilə siz əsl limanadın dadını hiss edə bilərsiniz. Digər bir sponsorumuz Fab Mega Boyasıdır. Boya sektorunun liderlərindən olan Fab Boya, ixtisaslaşmış Fab Akademiyasına Alman texnologiyası əsasında istehsal olunan ekoloji, təmiz, premium, keyfiyyətli yeni Fab Mega Grup boyalarını sizə təqdim edir. Artıq Avropaya üst tutmayacaqsınız. Belə ki, premium, keyfiyyətli yeni Fab Mega Grup boyaları, sədəf boyaları, ipək emulsiyalar, soy əsaslı parlaq boyalar, soy əsaslı parket lakları, dəfələrlə yuyula bilən iç boyalar. Bax, bütün bunların hər biri Fab
Mega Boya qrupdadır. Buyurun, siz də gedin və məhz Fab Boya Mega qrupla siz də yenilənin, evlərinizi yeniləyin. Digər bir sponsorumuz Panorama Park'dır. Bakı buxtasına açılan mənzərəsi, təmiz havası ilə seçilən Panorama Park'ın təmirsiz mənzilləri 2017-ci ilin birinci yarısında, təmirli mənzilləri isə 2017-ci ilin sonunda təhvil veriləcəkdir. Uşaq baxçası, ticarət obyektləri, təhlükəsizlik xidməti, sağlam həyat tərzi keçirmək üçün fitness, spa mərkəzləri, idman meydançası, uşaqlarınız üçün oyun arenaları, məlumat şöbəsi, xarici işıqlandırma üçün elektrik generatorları, iki mərtəbəli park etmə Panorama Parkdadır. Eyni zamanda kompleksə 11 bloklu ev daxildir. Dayanma eləməsin, dirisin görək, neçildi güdürük. Qardaşın axtarır. Deyirək, qəlləm ölüsün. Yox, dayanma eləməsin. Qismət olsa. Kənanın anası Antalya'ya getdi. Ümidlə onun görüşündən inanılmaz görüntülər. Ümid, Kənandı mı? Kerim yalnız. Əgər Kənansansa bir tepki ver Umut. Çox çətin. İllər sonra gəlmisiz Azərbaycana. Bəli, gəlmişəm axtaranda qardaşlarım. Böyük qardaşım İçayda, Firda Cəbra. Da gəlmişəm ki, mən axtarıram sizi, da tapın. Siz məni axtarmadınız, mən gəlirəm, ay qardaşlar. Mən axtarım. Yaxşı, bizim verilişlərimizi də izləyirsiniz, hə? Hə, baxar, İran çox baxar. İran baxır mənim verilişlərimə, yaxşı. Bu, ən çox sizə təsir edən hansı tali var idi burada? Kimin axtarışı sizi sevindirdi ki, nə yaxşı onu yekunlaşdırdı, xoş gələn? Elə hər çox tapırdın, deyirdim, bax, onun yeri behişdir, o dünya, bu dünya. Gör, neçəsin sevindirir. Gedirik, haralardan Suriyədə getdin, gördüm. Hamısına baxıb, hamısına baxıb. Ukrayna, Amerikaya, Almana, hara gedirsən, baxaram, gördüm. Xoşgələm xanım, mən demək istəyirəm ki, bu Brilliant xanımın bu həyatı, o 15 uşaq dünyaya gətirməsi, necə səbirlə o uşaqları böyütməsi, bu, bugünkü bəzi qadınlara nümunə olsun. O taylı, bu taylı Azərbaycana 15 evlat vermişsiniz. Azərbaycan xalqının sayını 15 artırmışsınız. Bu həsrət, görürsünüz, neçə illərlə qalır. Mümkünat yox idi. Sonra ki, yollar açıldı, Azərbaycan azadlığa çıxdı. Ondan sonra bu xeyr-xalq işlər sonra başladı. Nənə, deməmişdiniz də övladlarınıza bu başınıza gələnlər. Nə vaxt dediniz onlara? İndi sonralar danışdım. Day qardaşı da günahkar eləmirəm ki, onda da təqsir yoxdur. Yenə də bax, qardaşınız əsərdir. O da burada əmələ gəlib, buradan adan olub. Bizim əməkdaşlarımız söylədilər ki, artıq axtarışınız yekunlaşıbdır. Hansı hissləri keçirtdin? Mənim televizyonumu bir sənin zadın kanalın itdi. Ay Allah, nə eləyim, o dedi, usta gəti, bu dedi, dedim, tapadısıya. Əlləşdirdim o yana, bu yana, getdim mahpərəni, əlləşdirdim, gətdim. Gətdim, hay düşdü ki, Xoşqədəm xanım deyilmiş, tapadısıya. Uy, ay Allah, şükür, ondan sonra bunlar dəydi bir-birinə. Gedək, dedim, yox, məni Zulfadan aparmayın, getmirəm. Mən Zulfadan gəlmişəm, Zulfanı görsəm narahat olurlar. Anam, atam burada ölübdürlər, onlar məni aparmış ki, narahat olurlar. İndi onları qoymuşam, deyirəm ayana, səyə qurban olum, səni qoyub gəlmişəm. Bələ dedim, mənlə gəlib, mən aparıydım, gəl. Çox sövündük, müntaha, çox da təlaş elədik ki, tezliqlə gələk. Demişik ki, 5-ci gün gəlin ki, çox əziyyət çəkməyəsiniz də. Bir gün, yəni, efirdə 6-cı günlər bizim çəkilişimizdir, bilirsiniz. Bazar günü yayınlanırıq. 4 gün əvvəldən gəlib oturublar. Bakını da sevdiniz, Azərbaycanı, vətəninizi də sevdiniz. Bəli, çox gözəl. Orada vətəndə, orada. Əlbəttə, bura vətən. Siz bizimsiniz. Orada, yəni, vətəndə, burada. Ata-ananızın adını kiməsə verməyədiniz uşaqlardan? Niyə? Bu anamın adını Feyzullahın kızının birinə qoymuşuq, Sanaz. Xanımın adı Sanaz deyərim. Elə Fətullahın da Feyzullah, Fətullah bu ikilərə qoymuşuq. Burdakı ananızın adı nə idi? Sultan. Yox, onları qoymuşuq.
başa. Niye koymadınız onların adını? Dayanam için koymadım. Dayanamdan olmadı. Bir de bir koymadı. Ama anam orada canam koydu. Feyzullah'ın, Fethullah'ın adını. Allah herkese ne öz sabrına göre verir. İndi bilirim ki nenem ne çekim. Bacıya çok çetindi, kardeşten ayrı düşer. Dede de, nene de. Çok çetindi. Biz indi şükrediyoruz Allah'a. Sizden de çok memnunum. Ver dağlara çıkıp görenden araham doluram. Gence dağıdır. Cenge deri. Yazık Gence'ye de Cenge deri. Hansı dağdan Gence'ni görürdün? Bu yanda bir sabalan dağımız var. Heyker Baba. Ora kalbi dağıdı. Elə dedim onun başına. Gence'ni göreceğim. Əsl adınız bilirsiniz ne olur? İmperial. Elə o İran Dürlən anam koydu mənim adımı. Deyirdi orada bir kız vardı. Koşuldu, kaçtı. Sen, o gecəsi sən oldu. Dedim onun dadını bir ilyat koyacağım, kuş olsun, kaçsın. Elə məni də kaçırdılar. Hə? Neçə də nəvəm var? Nəvəm çoxdur. Sayını itirmişsiniz. Saymışam, yadımdan çıxır. Sizi görmüşəm, yadımdan çıxır. Məni gördü, yadımdan çıxdı. Mən də oluram qızı, mən 10-cuyam. Hududan 50 nəfər. 50 nəvə. 50 nəvə. 50 nəfər oğlanın nəvəli zatdı, 50 nəfər. Vallahi sizə toyda xeyirdə, yəni Allah həmişə xeyir nəsib etsin. Eyüb mənim lazım deyil, elə toyda 50 nəfərlə işi bitirirlər. 78 ildən sonra bugün bu studiyada əziz tamaşaçılar, səni axtarıram növbəti bir uğuruna imza atacaqdı. Xəbərimiz var onun. Bu ailəyə xəbərimiz var. Allah səni xoş xəbər eləsin, qorursun. Məcidlərdə də dua eləyirəm. Sizin dualarınız hər zaman bizim üstümüzdə olsun. Ehtiyacımız var. Kənanın anası Antalya'ya getdi. Ümidlə onun görüşündən inanılmaz görüntülər. Ümid, Kənandı mı? Kerim yalnız. Əgər Kənansansa bir tepki ver Umut. Çok çətindir. Aşıq, verilişimizi izləyirsiniz, hə? Hər dəfə bu verilişləri izləyib, görəndə ki, qardaşlar bacı axtarır, bacılar qardaş axtarır, ana evlad axtarır. İnanmazdınız ki, bir gündə sizin qarşınızda biri dayanacaqdır və deyəcəkdir ki, Aşıq, yardım et, sənin yardımına ehtiyacım var. Sənin köməyinlə mən qardaşımı tapa bilərəm. Bəlkə də inanmazdınız buna. Bugün bizim studiyamızda bir nəfər var ki, sizin köməyinizə ehtiyacı var. Amma onunla bağlı sualları verənə qədər mən istəyirəm ki, növbəti qardaş axtaran. Düz 30 ildir ki, bir gün qapı döyüləcək, bir gün Hüseyin içəri girəcək deyən bir bacı var burada, Afət. Buyurun studiyaya, Afət. Mən Məmmədova Afət, Həsən qızı, axtarıram qardaşım Vəliyev Hüseyin Həsənoğlu. 30 ildir biz qardaş üzrə həsrətik. Biz ailədə 7 bacı bir qardaş olmuşuq. Qardaşımız çox yaxşı, çox mülayim insan idi, çox gözəl xasiyyəti var idi. O Rusiya Federasiyasına getdi, qazanç dalınca. Ondan sonra, onunla bizim əlaqəmiz olurdu, gəlirdi, gedirdi. Sonradan 86-87-ci illərdən sonra qardaşımızdan bir xəbər çıxmadı. 30 ildir ki, biz onu hey gözləyirik, amma ondan heç bir xəbər çıxmadı. Ən çox mən istəyirdi, mən evim kiçik olduğum üçün mən istəyirdi. Bacım rəhmətə getdi, heç onu gəlib görə bilmədi. Gəlmədi, heç onun yasına da gələ bilmədi. Heç anamın yasına da belə gələ bilmədi. Biz elə onu çox gözləyirik. 30 il ayrılıq nə deməkdir?
30 ildir ki biz qardaş üzünə həsrətik, səsinə həsrətik. Anam elə oğul deyə getdi, bacım qardaş deyə getdi. Amma heç onunla bir xəbər olmadı. Qardaş həmişə bacının yanında olmalıdır, amma o bizim yanımızda olmadı. O cavanlığın ancaq Rusiya Federasiyasında keçirdi, heç bizim yanımıza keçirmədi. Heç gəlib çıxmadı. Heyə biz gözümüz yollarda qalıb. Deyir, bəlkə bir səs çıxar, bəlkə gələr qəfildən, amma heç bir xəbər olmadı. Heç bir xəbərimiz yoxdur qardaşımla. Sən heç bizi itirib axtarmadın. Bəlkə sən gəlsən, biz hər şeyi unudarıq, hər şey öz yoluna girər. Amma səndən bir səs soraq yoxdur. Nə olursa olsun, sən nə vəziyyətdə olursan ol, sən bizə qabılsan, sən bizim qardaşımızsan, canımız qanımızsan. Biz səni heç vaxt atmarıq, biz səni həmişə gözləyirik, gözümüz yollarda qalır. ...130 ildir görüşmədiniz. 30 ildir biz onu görmürük. 30 ildir ondan xəbər almırsınız? Xeyr, xəbər almırıq. Ailədə neçə nəfərsiniz? 7 bacı, bir qardaş olmuşuq. 7 bacının bir qardaş. O bacılar nə çəkib, mən bilirəm. Afiyyət xanım, bax, 7 bacının bir qardaşıdır. Nə yaxşı siz onu buraxdınız ki, o belə rahat şəkildə çıxdı, getdi. Ana, ata necə buraxdı onu? Anam, atam ona deyirdi, deyirdi, getmə günə, qal burada. Deyirdi, kət yeridir, kət yerində iş yox, güc yox. Qoy, gedim şəhər yerdə işləyim. Qazans dalıca getdi qardaşım. Başqa heç nə. Ümumiyyətlə, valideynləriniz istəyirdi ki, o bir, məsələn, bəlkə deyibdi ki, mən bir rus qadınla bura gələcəm. Bəlkə mani olmuşsunuz? Yox, heç nə deyim. Anam demişdi ki, evlənmə də ursunla. Gəl, öz Azərbaycan qızlarımızla gəlib ki, onlarla evlən. Deyirdi, gəlib evlənəcəm. Elə o, elə-elə də qaldı. Sonra heç bizdən gedən olmadı, düzdür. 7 bacı hara gedə bilə, qadın xeylağıyıq. Hara gedəcəydiniz ki? Hara gedəcəydiniz? Yolu tanımırsınız, izi tanımırsınız. Ucqar bir kənddə yaşayırlar. Etiraf etmək lazım. 7 qız, bacı necə gedəcəydi o qardaşın arxasınca? Amma Hüseyin ona dedi ki, mənim bir ailəm var artıq. Əgər ailə, əgər ata və ya ana ayağını dirəsəydi yerə və uşağını gözündən qoymasaydı və desəydi ki, sən getmə, o getməyəcəkdi. Amma o oradan pul göndərirdi və bunlar burada yaşayırdılar və hər şey yaxşı idi. Təbii ki, belə olur da, bizim Azərbaycan qızları qalır burada, bizim oğlanlar gedirlər, Rusiyada işləyirlər, orada da kiməsə ilişirlər, qalırlar orada. Uşaqlar olur, bizim qızlar da ailə qura bilmir, qalırlar elə belə. Allah rəhmət eləsin, Mirzə Ləfər Sabir deyirdi ki, nə eləyirik Fatma Tükəzbanları? Anyaları, sonyaları yanları, ay bərəkəllah, nə ədəb canları. Biz Fatma Tükəzbanlar, qadınlar, küsməsin məndən, inciməsin Azərbaycan qadınları. Necə deyirlər, kişini bişirməyi bacarmırlar. Biz kişiləri bişirmirik. Oğlan, bəs əsas da budur da, səni bişirə nə qədər yoldaşın nə qədər əziyyət çəkib. Xeyr, mənə heç kim pişirə də bilməz. 100 dənə elçi gedib gəlir. Lazım deyilmə, pişir gedən də deyiləm ailə. Rusa, bircə dəfə deyəndə, siz çaqlasınlar bu itizam, yazamış. Da, davno. 5 dəqiqə hazır olur və ona ev də verir, eşit də verir, belə də verir. Ondan sonra ailədən uzaqlaşır. Siz qalq gərək həmin məqamda onu bıraxmayaydınız. Cavan adamın da beyni dərhal alışır. İndi kişidir, bir rus arvadı gəlsin, mənə yoldan çıxarsın. Çıxarda bilməz. Çünki mən oturmuşam. Vaxtında çıxardı. Çıxarda bir çıxartmayıb. Vaxtında çıxartmayıb. İndi deyirsiniz, ona görə də vaxtında çıxardı yoxsa. Ailə saxlamaq hər adamın işidir. Ona görə hamı öz işini bu tərəfdən bilməlidir. Mənim deyən kimi başında ağıl olmalıdır ki, hər şeyi öz yerində qoyasın. Allah rəhmət eləsin dədə Ələsgərə.
Deyir ki, Arif məclisində bir söz söylərəm, nə hədiyan, nə çaşqın, nə qələt olmaz. Nütvədən pak olan, loxmadan halal. İnşallah ölüncə xəcalət olmaz. Bəli, insanın gərək bünövrəsi. Rəhmətli dədə Ələsgər deyir ki, inciməsin sözlərimi eşidən, toxunmuran bir insana nə lazım? Tərbiyə tez düşər ağılsız başdan, ağılsızı ata-ana nə lazım? Aydındır, Afət xanım. Düz 30 ildir qardaşınızı axtarırsınız və mən məlumat verim ki, qardaşınızın axtarışı ilə ki, bağlı bizə müraciət etmişdiniz. O müraciəti əsas götürərək bir yola çıxdı, axtarışımız yekunlaşdı. Maya adlı bacınız var? Var. Harada da? Rəhmətə gedib. Nə vaxt rəhmətə getdi? 88-də. O rəhmətə gedərkən belə teleqrama vurmuşdunuz qardaşınıza. Bəli, vurmuşdum. Amma gəlmədi. Yox, teleqram ona çatmamışdı. Bacı rəhmətə gedir, gəlmir. Ana rəhmətə gedir, gəlmir. Yeddi bacının bir qardaşı, Hicran da qardaş axtarır. Əhliman müəllim, Nəzakət adlı bacınız qızı var. Bəli. Heç nə vaxt görüşmüsünüz onunla sonuncu dəfə? Əlaqələriniz varmı? Yox. Əlaqələriniz yox. Ümumiyyətlə, Azərbaycanda yaşayır Nəzakət. Xəbəriniz yoxdur? Yox. Hicran xanım qardaşı Ceyhunu axtarır. Göz yaşları ilə dedi ki, yalvarıram, Əhliman müəllimizə kömək etsin. Onun qardaşı Nəzakət xanımla bu ölkədən gedib və elə o vaxtdan da xəbər yoxdur. Hicran xanımın qardaşı, Ceyhun. Neçə ildir Ceyhun gedib? 21 il. 21 ildir qardaşından xəbər yoxdur. Qardaşı Nəzakət xanımla ailə qurur və gedirlər. O vaxtdan xəbər yoxdur. Bəs Nəzakətdən necə xəbəriniz oldu mu? Yoxdur xəbərim. Bu yaxınlarda öyrəniblər ki, Nəzakət sizin bacınızın qızıdır. Sizin də köməyinə ehtiyacı var. Siz gözəl insansınız, gözəl sənətkarımızsınız. Verilişimizi çox sevən bir insansınız. Bəlkə kömək edəsiniz. Biz düşünürük ki, siz bu işə əl qoysaz, bu məsələ həll olar. Mən çalışaram. Çalışaram mən. Hicran, neçə ildir Nəzakəti görmürsən? Haradasa 98-ci illəri idi, gəlmişdi. 98-dən bu yana gündə gəldi, 10 gün qaldı uşaqla. 18 il. 18 ildir Nəzakəti görmürsünüz. İşitmişəm, ailə quru gedibdi. Rusiyaya gedib. Hə, bunu işitmişəm. 20 il. Bəli. Amma mən maraqlanaram bu işlə. Nəzakətin anası ilə görüşdü bizim əməkdaşlarımız, izləyək. Nəzakətlə Ceyhun Gəncədə tanış olublar.
qulluq elədim. Uşaq da xəstə idi. Təpə dırnaq, onlar nətər valideyindir ki, yetim zulümlə, faciə ilə ölən ananın balasına elə baxırlardı. Təpə dırnaq, bax, yumru-yumru yara idi uşaq. Bağışlayın, can bala, üzr istəyirəm ifadəmə görə, uşaq sidiyini saxlaya bilmirdi. O boyda Gəncədə onu bir həkim tapıb yoxlatmadılar. Burada mən onu yaxşı, uşaq özü yaxşı bilir, soruşa bilərsiniz. Mən onu yaxşı apardım, malicə elətdim, ondan sonra yaxşı ona baxdım. Tam sağalandan sonra uşağı Ceyhun götürdü, deyindi, rahatam. Hara gedirdi, uşağa görə qalırdı, pis. Uşaq batırırdı mirimitili. 5-6 ay baxdım onlara. Bir gün belə qərara gəldi ki, dedi ki, mənim maşınım var. O maşını götürüb, dokumentli, zaddı, özə deyir ki, fabrik maşınıdır. Elə deyir, idarə maşınıdır, özün xüsusu deyir, bir şey deyir. Hə, o çıxdı getirir Rusiyaya. Orada maşını qoyub, onun bütün sənədlərin, dokumentlərin, onun pasportun, hər bir şeyin. Orada lopa öz deməyinə görə uğurladılar. Bir gizli yolla o pis vəziyyətdə gəldi. Valideynləri qəbul eləmədi. Nə bilim, baladır da balanın xətirinə. Yenə burdan pıza düzətdi uşaqlar. Uşaqlarım da valla dedəli yetim idilər valla sözüncü. Kartomartov satırlardı Bakıda. Yol pulu düzətdilər, paromla, zadla getdilər. Ceyhun o gedən oldular. Sonra deməli təzə ilə bayrama qalmışdı bir 15-16 gün, bax belə. Bunlar gəldi, uşaqla qızı salıb yola, demə bala, bəs Ceyhun hani? Dedi ki, Ceyhun bizi saldı yola, uşaq deyib, papam bizi saldı yola ki, bir ötəri işim var, onu həll eləyib təzə ildə oradayım. Bayramı bir yerdə keçirdi işimiz. Deyim Allah olsun. Bunlar gəldi, deməli bayram gecəsiydi, bir çıqqıldı gəlir, uşaq durur. Baxır, uşaq durur, papamdır gələn, papamdır gələn, papa gəlmədi. O minvanla bir 5-6 ay qaldılar bizə, papa gəlmədi. Ondan sonra bunlar getdilər ki, görək necə oldu. Zəng elədi ki, mama, Ceyhun yoxdur. Adamlarına da deyirəm, Roz adında bir başısı var idi onda. İşdiyimə görə rəhmətə gedir. O qız mədidi, mən bilmirəm. Hə, deyə məyə götürür, deyək, 2-3 dəfə deyə zəng elədim ki, bəs belə bir vəziyyət var, tapa bilmirik. Hə, götürüb deyib ki, qazancın sən yemirsən, sən də axtar. Valla onun bir qazancı zadı da yox idi, indi öz aramızdır. Mən də qızıma dedim ki, ağıllı adam, adamlar gib, oradan qazanıb gətirir, buradan maşın qaçırtmır. Valla bu, biraz normal adam deyir. Buradan Gəncəm fabrikin maşının ora aparmışdı. O maşının, o, mənə belə gəlir, ürəyimə belə gəlir, o maşının o xatasına düşür. İndi öz aramız, şəxsən mən bir yumurta uğramağa cəsarətim çatmaz, vicdanım da götürməz. O boyda yekə maşını götür, qaçırdı ora, sənətində uğurrad, bütün onun heç bir sənəti yox idi. Hamısın, deyir, öz sözü, çox içən idi, bilmirəm piyanist qalıb da, olub, necə olub, mən gördüyümü, işitdiyimi deyirəm. Nə də qızım olduğuna tərəfin saxlamıram. Gərək adam düz danışır. Mən onların nə tayı döyürəm, mən onlar üçün nə iqruşqa döyürəm, nə də mən davinan, şavinan. O çətin adamlardan həmişə aralı qaçmışam. Düz 9 ildə nəzakəti mən görmürəm. O məşhur həmin gündən də nəzakəti danışdırmır. Nəzakətə dedi ki, ondan sənə ailə olmaz. Biz onu tanımırıq, bizim səviyyədə adam döyür. Elə dedi. Nəzakət dedi, olmaz, Ceyhundan başqa insan yoxdur. Hamımızı atıb Ceyhunu tutdu. Bu da Ceyhunun adamları indi. Yaxşı başa düşürlər, yaxşı şərrəmək deyərəm də ona. Amma onlar bilir ki, Ceyhun bu 20 ildə sağ olsaydı çıxardı. Onu bilir onlar. Nədir fikirləri özləri bilir. Baş sponsorumuz Gəncə Beynəlxalq Xəstəxanasıdır. Qeyd edeyim ki, Amerika standartlarına uyğun çalışan Gəncə Beynəlxalq Xəstəxanası ən çətin xəstəliklərin belə müasir metodlarla müayinə və müalicəsini aparır. Qeyd edeyim ki, Gəncə Beynəlxalq Xəstəxanasında dünyanın və ölkənin ən peşəkar həkimləri fəaliyyət göstərir. Xəstəxanada ürək damar xəstəlikləri mərkəzi, plastik və estetik mərkəzi, check-up mərkəzi, arıqlama mərkəzi, ailə sağlamlığı mərkəzi, hepatit müalicə
Mərkəzi və Diş Sağlamlığı Mərkəzi fəaliyyət göstərir. Gəncə Beynəlxalq Xəstəxanası mütəmadi olaraq endirim kampaniyaları və pulsuz konsultasiya günləri keçirir. Bu fürsətləri qaçırmamaq üçün xəstəxananın internet saytını və Facebook, Instagram səhifələrini izləyə bilərsiniz. Digər bir sponsorumuz Gədəbəy Suları və Limanatlarıdır. Əziz tamaşaçılar, Gədəbəy Suları və Limanatları ölkəmizin səfalı güşələrindən biri olan Gədəbəy rayonunun Slavyanka kəndində istehsal olunur. Yüksək standartlara cavab verən bu məhsulun istehsalı zamanı məşhur Novlu bulağın suyundan istifadə edirlər. Şüşə və plastik qablaşdırılmada təklif olunan Gədəbəy limanatlarının duşes, tərxun, üzüm, nar və limon kimi çeşitləri ilə siz əsl limanadın dadını hiss edə bilərsiniz. Digər bir sponsorumuz Fab Mega Boyasıdır. Boya sektorunun liderlərindən olan Fab Boya, ixtisaslaşmış Fab Akademiyasına Alman texnologiyası əsasında istehsal olunan ekoloji, təmiz, premium, keyfiyyətli yeni Fab Mega Group boyalarını sizə təqdim edir. Artıq Avropaya üst tutmayacaqsınız. Belə ki, premium, keyfiyyətli yeni Fab Mega Group boyaları, sədəf boyaları, ipək emulsiyalar, suya əsaslı parlaq boyalar, suya əsaslı parket lakları, dəfələrlə yuyula bilən iç boyalar. Bax, bütün bunların hər biri Fab Mega Boya qrupdadır. Buyurun, siz də gedin və məhz Fab Boya Mega Qrupla siz də yenilənin, evlərinizi yeniləyin. Digər bir sponsorumuz Panorama Parkdır. Bakı buxtasına açılan mənzərəsi, təmiz havası ilə seçilən Panorama Parkın təmirsiz mənzilləri 2017-ci ilin birinci yarısında, təmirli mənzilləri isə 2017-ci ilin sonunda təhvil veriləcəkdir. Uşaq baxçası, ticarət obyektləri, təhlükəsizlik xidməti, sağlam həyat tərzi keçirmək üçün fitness, spa mərkəzləri, idman meydançası, uşaqlarınız üçün oyun arenaları, məlumat şöbəsi, xarici işıqlandırma üçün elektrik generatorları, iki mərtəbəli park etmə Panorama Parkdadır. Eyni zamanda kompleksə 11 bloklu ev daxil. Təşəkkürüm də var, bu təşəkkür edin. Bax, bu gözəl geyimimə görə hər zaman bir-birindən gözəl geyimlərlə məni təmin edən Roman Qadın Geyimləri dükkanının özlərinin təşəkkürümü bildirim və əziz xanımlarımız, buyurun, gedin Park Bulvara, bir-birindən gözəl geyimlər siz də alın, fərqli və gözəl görsən. Hər zaman bizə təşkilatı dəstək verən Asqar Otelə öz dərin təşəkkürümü bildirəm. Bizə texniki dəstək göstərən LG şirkətinə dərin təşəkkürümü bildirirəm ki, məhz bizi seçiblər, bizimlə işləyirlər. Xoş gedəm xanım, orada bəzi sözlər düz deyil idi. Uşaq yaraydı, o uşaq da nədə bağırsaqdan... Yaranı buraxın. Bilirsiniz nədir? Siz oğlan gəlib pis vəziyyətdə, ailə onu qəbul etməyibdir. Mən biraz öncə dedim ha. Yox, xoş gedəm xanım, düz deyil o. Qəbul etməyib, yox, heç Ceyhun ondan sonra gəlməyib. Nəzakət gətirib uşağı. Nəzakət sizə deyib ki, qardaşınız itibdir. Roza adlı bacımız var sizə. Ölü dalından danışmaqdır, xoş qədəm xanım. Roza adlı bacımız var. Bəli, bacım rəhmətə gedibdir, indi o yoxdur. Həmən Roza deyibdir ki, pulu sizə yedirdibdir, bizi də biz də axtaracaq. Gedin özünüz də axtaracaq. Yalandı. 10 gün bacım evində saxladı uşaqla barabar onu. Gedəndə də atam gətirdi, dokumenti verdirdi ki, verin, uşaq bundan əl çəkmir. Uşaq istəyir onu. Hicran xanım, gedib niyə qaynana qapısına yığırsın ki, sizin qardaşınız? Geri qayıtdı, gəldi qapıya. O Siyavuş kim idi ki, onu çıxartdı? Siyavuş onun qaynıdır, ölən gəlinin qardaşıdır. Niyə çıxartsın? Əli, o dedə-deyə Ceyhun dırnaqları ilə tikmişdi, deyir onu. Ceyhun dırnaqları ilə tikib o evi. Atamla bir yerdə tikiblər o evi. Atam ora nə qədər xaç çəkib, qardaşlarım gedib, mənim yoldaşım. Olsun da, olsun, çəksin, nə olar ki? O gəlin dizi ilə, dizini yerə qoyub, o evin gəcini yumuşdu. Biz onun balalarının idi o ev. Bəs niyə vermədilər? O balalarına Ceyhun götürdü, balalarını gəldi. Qapıdan qovdular. Xoş qədəm xanım, yalandı. Balalarının olduğu ev, oğlu satdı, getdi Volqaqraddan özünə ev aldı. Oğlunu biz burada toy elədi, evləndirdik. Nə tər deyir uşağa baxmayırsınız? Uşağı biz mənim balaca qardaşım toy eləyib, evləndirib, ailəlidir uşağı. Sonradan eləmişsiniz də. Onlar aparım nəzakətlə o uşağı böyüdəndən sonra, boya başa çatdırandan sonra qayıdıb gəlim siz onları eləmişsiniz sonradan. Uşaq 17 yaşında gəldi, dedi ki, biz oradan gəldik. Biz getdik, atam yox idi. Sonra da nəzakət buna dedizdiribdi ki, denən ki, atanı iki dənə adam gəldi evdən çağırıb aparıb, ondan sonra yoxdur. Heç bu sözləri keçən dəfə demirdi. Bir-bir açılır hər şey ki, iki nəfər gəlib aparıb. O iki nəfər kimdir mən qardaşımı evdən çağırıb? Əgər nəzakətin yanında çağırıb aparıbdılarsa qardaşımı, ona nəzakət o adamları görmüş olar, tanımış olar. Gəlib iki nəfər aparıb, deyicilini tanıya bilər. Belə adam ola bilər, heç tanımaz. Əminsinizmi ki, o qardaşı axtarmağa dəyər, Hicran? Nə olsa da mənim qardaşımdır, mən onu istəyirəm.
Ermeni ailəsində böyüyən Andrey. 40 nəfər bizə müraciət edibdir. Təbii ki, bu 40 nəfərdən birinindir. Qaydalar var, qanunlar var. Qan qohumluğu yoxlanılacaqdır. Sübut olunmalıdır. Sübut olunmalıdır. Genetik test var. Bütün bunların hər biri olmalıdır. Necə ki, umudun Kənan olmasına iddia edir İradə xanım. Deyir ki, o Kənandır. Getdik Antalya'ya. Amma orada da bir DNA testi var, genetik test var. Onlar belə bəlli edəcəkdi ki, o testdən sonra bəlli olacaqdı ki, Umud Kənandır, yoxsa yox. O cümlədən Andrey ilə bağlı. O ki, qaldı Təbrizə, 34 il əvvəl uşaq evinə qoyulan Təbriz hardadır? Təbrizə baxan qadın buradadır. Uşaqlığı onun əllərində keçir. Sədaqət xanım, buyurun. O uşağa mən baxmışam dediniz. 81 il. 81 il. 1981-ci ildə dünyaya gəlib. Dekabrın 28-ində. 1982-nin yanvarın 6-sında onun anası mənim xalam olur. Xalam rəhmətliyə gedir. Niyə öldü anası? Qəflətən, elə mənim yanımda, tək mənim yanımda oldu. Həmən getdim bunlara, bu bizim qonşuydu. Uşağı verdim, aha, dedi ki, bu uşağı tut. Elə qəflətən qaçdı evdən, çıxdı bir xeylaq evdən bir 20 metr aralığından sonra yıxıldı. Uşaqlar damızı balaca-balaca idi. Neçə uşağı var idi? 8. 8 uşaq var? 7 oğlan idi bir qız. Təbriz neçənci uşaq idi? Axırıncı uşaq idi. Axırıncı uşaq idi. 8-ci uşağı oydu. Uşağı ilə bildiğin ki, heç kim saxlaya bilmədi. Heç nə xala saxlaya bildi, nə mama saxlaya bildi. Sonra mənim də qardaşımın təzə bu uşaqdan 2 ay qabaq bir qız olmuşdu. İl onu yoldaşı götürdü ki, bu uşağı da mən saxlayaram, ikisini də saxlayaram. 18 gündən sonra gəldi o uşaq öldü. Qız öləndən sonra yenə tələb elədi ki, uşağı da mən saxlayayım. Nəysə, uşağın atası razı olmadı ki, bu da evin yeganə tək oğluydu, mənim qardaşım. Razı olmadı ki, yox, onu Allah özü pay versin. Elə yaqın ki, bu uşağı bu götürdü deyən, elə bunda uşağı heylə oldu. Çox maraqlı məqamların şahidi olacaq burada. O mənim daim oğludur. Ana rəhmətə gedib. Gördüyünüz o, o cümlədən də ondan başqa da neçəsi. Hamısı yaş-yaş, bir yaş 2 aya, bir yaş 3 ay, bir-birindən fərqli uşaqlardır. Bu ailəni kim saxlaya bilər? 7 uşağa baxıb 8-cini uşaq evinə vermək lazım idi. Saxlamaq mümkün deyil idi. 7-sinə baxan birinə də baxa bilər. Xanım, onda biz uşağıydıq. Yəqin ki, biz sən valideyni də sən günahkar çıxarda bilmərik. Yəni, mən açıq danışam. Onun anası, 2 ay onun anası saxlayıb. Onunla saxlayıb, xalasıdır. O uşaq dedi, burada qalıb ortalıqda öləcək. Heç kim sahib çıxmayacaq, o ona da, amma hərə biraz baxacaq. Uşaq, ona aparın, verin dövlətinə saxlasın, böyüyəndə getirib gətirərik. Apardınız, verdiniz. Ona mənim qardaşım gəlib gedəndən sonra, o bir ki, daimin oğlu var. O gəlib, dəyib, gedib, 2 aydan sonra bir də gələndə onu saxlayan Rus qadını idi. Orada uşağa baxan, məncə 3 nömrəli uşaq evidir. Təxminən belə bilirəm. O ağlaya-ağlaya deyib ki, uşağa əlimdən aldılar, satdılar. Həmən vaxtı daim müraciət elədi prokuratoriya. Baxılmadı işə. Axırda İsmət Qayıbov gəldi, prokuror oldu, Respublika prokuroru. Qəbuluna düşəndən sonra o demişdi ki, kişi get, gedirəm, işlərimiz var. Qarabağ məsələsində gedən vaxtları idi. Gedirəm, işlərimiz var. Həll eləyim, qayıdım, ən uzağı, bir ay müddətində sizin evladınız haradasa tapıb verəcəm. O uşağı uşaq evindən evlatlığa vermək üçün onun gərək valideynlərin valideynlərin bilməzdirən. Sata bilməzdilər. Şöhrətdin, sənin neçə yaşın var? 4 il əvvəl sən axtarıma müraciət etmişsiniz. Eləmişik. Təbriz tapılsın, niyyətin var. Nədir görəydim, nələr arzuladı sizin ailəniz? Dedin, o fermadakı bütün qoyunları kəsəcəm. Dəvə kəsərəm, dəvə. Yetər ki, qardaşım tapılsın. Sağ olun. Sağ olun, mənə başım. Ay, ay. Atan nə danışırdı Təbrizdən? Atan mənim qucağımda rəhmətə getdi. Ölən gündə kimi Təbrizdədir, yuxu görürdü, xəstə idi.
Elə gözün açsam, ona dedi ki, Təbriz göy axtın üstünə, boz axtın belinə gəlir. Kövrəddin atanın ölümü, Allah rəhmət eləsin. İstəyirdi gedə yanına, əmim qoymurdu. Dedi, yox, mən onu orada gedib görsəm, götür gələcəm. Əmim də dedi ki, de bu 7 dənəsi yanındadır, hə? Nə gün ağlanırsın? Əmim dedi ki, ona dəymə, elə bil onu mənə vermişsən. Qoy o oxusun Sovet hökumətinin vaxtı, yəni o vaxtı Rəsbalkomun qərəlinə, yəni qərəlinə 18 illik qoymuşdu detdonu. Təbrizin də axtarışı gedir, əziz tamaşaçılar, düz 4 il öncə müraciət etmişdilər. Andrey isə öz yaxınlarını axtarır Azərbaycan. Çox ağır həyat hekayəsi var. Çox dəhşətli. Mən özümə söz vermişəm ki, studiyada ağlamayacağım. Ağlamayacağım ama. Kenan'ın anası Antalya'ya gitti. Ümit ile onun görüşünden inanılmaz görüntüler. Ümit, Kenan'dı mı? Ciğerim yalnız. Eğer Kenan sansa bir tepki ver Umut. Çok sevdim. Gördün nece taleler var ha? Var taleler, hem ki yapacak dediğim. Deyirəm bir tapılalar, görürüm atıl dedem nenem son sözünde ne dedi öğrendi. Dedem nenem son sözün ne dedi? Dedin ki yəqin onlar da beni dedi ki benim bir brilliant kızım var. Ya deyilerdi. Necə Təbrizin atası Təbriz deyib bu dünyadan köçübdür. Afət, sənə xəbərim var. Səni axtarıram, araşdırmalara başladı və mən getdim. Saratova getdim. İlk sujet izləyək. Uzun incə bir yoldayım. Vəliyev Hüseyn 1970-ci ildə hərbi xidmətə Saratova gəlir və 1970-ci ildən ta 1986-cı ilə qədər ildə bir dəfə Hüseyn ailəsinin yanına Azərbaycana gəlir, onlara baş çəkir. Amma 1986-cı ildən sonra Vəliyev Hüseyndən heç bir məlumat ala bilmir onun yaxınları. Əziz tamaşaçılar, indi biz bax Saratovdayıq. Vəliyev Hüseynin axtarışı ilə bağlı buradayıq və onunla bağlı axtarışlarımızın sonucu bizi bura, Saratovun Yekaterinovka rayonuna gətiribdi ki, hal-hazırda, bax, bu 98 sayılı evdə də onun uzun illər birlikdə yaşadığı Valentina xanım yaşayır. Amma bir məlumatı verim ki, 1988-ci ildə Hüseynin anası Hüseyn deyə-deyə dünyasını dəyişibdi. Anasından sonra Hüseynin ən çox sevdiyi bacısı dünyasını dəyişibdi. Dəfələrlə ona teleqrama vurulubdu Azərbaycanla. Anan ağır xəstədir, bacın ağır xəstədir. Mütləq gəlməlisən, amma onun oradan gələn teleqramalara Hüseyn cavab belə verməyibdi. Здравствуйте. Mən Hüseynlə uzun illər bir yerdə yaşamışam. Əvvəllər çox yaxşı insan idi. Mənim birinci evlilikdən olan evladıma çox yaxşı baxırdı. Sonradan hər şey dəyişdi. Bu, onunla mənim doğma övladımız balaca Mayamızın ölümündən sonra baş verdi. 90-cı ildə balaca Mayamı öldürürlər. 8 yaşlı qızımın ölümü ona çox təsir eləyir. Hər gün məktəbdən atası Mayanı götürürdü. Həmən günü işə görə bir az gecikmişdi və Maya dərsdən çıxır, evə gələrkən yolda bir nəfər ona yaxınlaşır, aldadaraq, balaca Mayamı bir gölün yanına aparır. Orada başına kərpiclə döyərək öldürür. Tə
Təsəvvür edirsiniz, 8 yaşlı bir qızcığazın bu cür işgəncə ilə öldürülməsini. Mənim balaca Mayama çox böyük əziyyət veriblər və onun ölümü Hüseynə çox təsir etmişdi. Onun psixoloji problemləri yarandı. Təsəvvür edə bilirsiniz, evdə mehriban olan, ailəsinə bağlı olan, içki içməyən Hüseyn tamamilə dəyişildi. Artıq o bizi döyürdü, daim dalaşırdı. Öz doğma övladı kimi sevdiyi Lenanı belə incidirdi. Bir il sonra ailə olaraq daha böyük faciəni yaşadıq. Atam çox yaxşı insan idi. Anamla onun arasında böyük bir məhəbbət vardı. Məni də çox sevirdi. Mən öz doğma övladı kimi yanaşırdı, baxırdı. Ancaq onun qızı, mənim bacım Mayanın ölümü, anamdan çox atamı sarsıtdı. Dəhşət idi, 90-cı il. Balaca qıza qarşı edilən o vəhşilik ki vardı, Hüseyn onunla da bilmirdi. Hətta küçədə həyətdə içib yatırdı. Evə gəlmirdi. Biz onu zorla evə gətirirdik. Atam öz bacısının adını qoymuşdu bacıma. Baxmayaraq ki, anamla atamın arasında sevgi vardı. Amma o sevgi belə atamın itkisini unutdura bilmədi. Mayanın ölümü, yəni 1990-cı il bizim ailəmizi darmadağın etdi. 1990-cı il bizim ailəmizi darmadağın etdi. Afət xanım, ona görə sizə sual verdim ki, Maya kimdir sizin evinizdə? Həyat yoldaşı ilə arasında o adın üstündə hətta münasibətləri də korlanır bir müddət. Mən bacımın adını qoyacağım. Maya olacaqdı mənim balaca qızımın adı. Əslində sizi sevib, sizə çox bağlı olun. Afət xanım, o ikinci sujet ki var, onu da izləyəcəksiniz. Hələliksə məktubları oxumaq istəyirəm. Səmədov Rinat Namiq oğlu yazır. Yazır ki, mən bu məktubu sizə Rusiyadan yazıram. Atam Səmədov Namiq Murad oğlunu axtarıram. Anam Yarasbayeva Altın 1980-ci illərin sonunda təyinatla Qazaxıstandan Bakıya göndərilib. Bakıda 7-ci mikrorayonda yerləşən yataqxanada yaşayıb. Elə o zamanlar həmin ərazidə yaşayan atam Namiqlə tanış olur. Anamın söylədiklərinə görə Namiqin anası milliyyətcə rus olub. Onun kiçik qardaşı isə rəqslə məşhur olurmuş. 1990-cı illərdə Azərbaycanda müharibə zamanı anamın valideynləri onu Qazaxıstana aparıblar. Gedərkən anam mənə hamiləymiş, lakin atama bu haqda heç bir söz demeyibdi. Digər bir məktubu Masallı rayonundan Kazımov İsmail və Gülazər yazırlar. Yazır ki, mən Kazımov İsmail və həyat yoldaşım Gülazər 84 yaşındayıq. Oğlumuz Kazımov Kəlam İsmail oğlunu axtarırıq. 1977-ci ildə oğlum Kəlam işləmək üçün Baykal Amur magistralına getmişdi. Sonuncu dəfə kəndə 1987-ci ildə həyat yoldaşı Lyuda oğlu Rüstəm və qızı Solmazla birlikdə gəlmişdi. Bu bizim Kəlamla son görüşümüz oldu. O vaxtdan oğlumuzdan heç bir xəbər ala bilmirik. Digər bir məktubu Fərzəliyev Anar Əli oğlu yazır. Yazır ki, mən Fərzəliyev Anar atam Fərzəliyev Əli Sadayoğlunu axtarıram. Atam 1963-cü ildə İmişli rayonunda anadan olub. 1994-cü ildə işi ilə əlaqədar Tümen vilayətinə gedir və bir daha geri qayıtmayıb. Artıq 22 ildir ki, atamdan heç bir xəbər ala bilmirik. Fərzəliyev Anar Əli oğlu atası Fərzəliyev Əli Sadayoğlunu axtarır. Bağırova Səbinə Abdulla qızı yazır. Yazır ki, mən İmişli rayonundan yazıram bu məktubu sizə. Atam Bağırov Abdulla Qənioğlunu axtarıram. Atam 1994-cü ildə işləmək məqsədi ilə Orenburq şəhərinə getmişdi. Bir il ərzində bizimlə mütəmadi əlaqə saxladı. Daha sonra bütün əlaqələrimiz kəsildi. Məktublarımız bu qədər və əziz tamaşaçılar, ümid edirəm ki, istər müraciətlərimizə, istər oxunan məktublara çox diqqətlə qulaq asırsınız. Xüsusilə də bu bölümdə ekran qarşısında olmanızı istəyirəm. Çünki bəlkə də bu axtarılan şəxslər sizin yanınızdadır. Bəlkə ailənizin bir üzvüdür, bəlkə tanıyırsınız. Unutmayın ki, sizin bizə verdiyiniz o kiçicik də olsa informasiya böyük bir axtarışa son qoya bilər. O cümlədən bir ailənin həsrətinə son qoya bilər, bir nəslin həsrətinə son qoya bilər. Mən Zəminə xanımı gördüm burada. Övladı əlindən alınan Zəminə. 19 yaşında bibim gedən evində Əliyev Füzuli ilə tanış olmuşam və ondan qoşulub qaçmışıq. 6 aydan sonra valideynlərim gəldi, dedi ki, yəni belə yaşayış olmaz. Sonra
9 ayında uşaq dünyaya gələndən sonra uşağı istəmədilər. Dedilər ki, uşaq oğlan evinə verilməlidir. Sonradan qonşulardan eşitdim ki, qaynatam da uşağı saxlamayıb. Gəncədə çay qırağı deyilən bir yer var. Orada körpünün altına atıb. Mən o uşağı yəni, heç kəsdən alası deyiləm. Yəni, heç almaq da fikrim yoxdur. Sadəcə bilim ki, o necədir, hardadır. Yalnız bir xalı ilə tanınırdı. Ayağında və üzünün bir hissəsində olan bir xalla oğlunun axtarışına çıxmışdı. Sən axtaram o axtarışın izi ilə haralara getdi. Araşdırmalarımız yekunlaşıbdı Zəminə. Sən dedin ki, uşaq evinə aparıblar, hə? Mən bildiyimə görə uşaq evinə aparıblar. Kim demişdi o sözü sənə? Mən onu eşitdim, dedim axı, televizorda vermişdilər onu. Dedilər ki, oradan da götürüblər, uşaq evinə veriblər. Bir ildən sonra da qaynatam rəhmətə getmişdi, ondan sonra iz itmiş, yəni heç nə bilmədim. Bəlkə səni aldatmışdılar Zəminə. Bəlkə qaynanan yalan deyil. Qaynanam aldata bilərdi. Çünki qaynatam sağ olan vaxtı o uşağı, yəni qaynatam qoyubmuş. Qaynatamdan sonra o imtina eləyə bilərdi də, götürə bilərdi, neyiniyibsə eləyib, qaynana mallata bilərdi. Bəlkə o ailədə, o nəsildə kiminsə, o övladda gözü olubdur, kimsə o uşağı özü övladlığa götürmək istəyib, amma səndən gizlədilibdir. Bilmirəm onu. Bəlkə bütün bunlar bir oyun uydu ki, uşaq-uşaq evinə qoyulub. Hə, Şəfiqə xanım? Bəli, ola bilər. Necə baba, nənə? Gəlindən küsəcəkdir, gəlini ata-ana, ata-anası aydındır, mən qınıyıram sənin ata-ananı, onları qoyuram bir kənara. Bəs o uşağın nənəsi, babası olan sizin həyat yoldaşınızın ata-anası? Baba, nənə eləməməli daxı onu. Nəvələriniz var mı Adil mən? Var. Nəvələrim evlatlarımdan gələndə öz evlatlarıma xoş gəldin demədən nəvələrimi qucaqlayın. Nəsə, nəvəni adam öz evladından çox istəyir. Onun təsdiqi var. Çünki nəyə görə? Çünki evladı böyüdəndə biz orada, burada o ürəyimizi... Gənc olur, mənim kimi məsələ. Bəli. Ona görə də o sevgini biz veririk nəvələrə. Atalar deyiblər ki, evladda nəvə, dövlətdə dəvə. Çünki sən evladı böyüdüb gətirib baya başa çatdırırsan, o onun meyvəsidir. O qaynana, o uşağı gizlədirsə, onun cəzası nədir? O uşaq cinayət işləyir. Bax, qoşqədən pam, əgər elə bir şey olsa, qoy ana müraciət eləsin məhkəməyə. Əgər o eləmiş, o seyirəyəcəm ona. Çünki mən 22 il axtarmışam. Onlar dedi ki, oradadır. Yenədən gizlədə bilər onu boyda. Dünyanın ən qəddar insanı və ən böyük cəzaya o insanı mən layiq görərdim ki, həm Allahın yanında, həm qanunların qarşısında ananı baladan ayıran şəxs. Əzabkeş analarımız, bu bacı neynəsin ki, gəl bura, neynəsin ki, afət ki, 30 ildir qardaş gedib, demir ki, arxada 7 bacı gözləyir, ana gözləyir. Ata gözlüyü. Axı sən 7 bacının bir qardaşısın. Böyük inamla gəldi buraya əziz tamaşaçılar. Onun ən böyük arzusu Hüseynlə burada əl-ələ tutub anasının məzarının üstə getmək idi. Siz gözəl bacısınız. Amma çox təəssüf edirəm ki, Afət xanım, mən bugün deyə bilməyəcəyəm sizə ki, Hüseyin buradadır, studiyadadır. Çox təəssüflər olsun ki, əziz tamaşaçılar. Bugün mən bu xəbəri verə bilməyəcəyəm. Dəhşət oldu. Qızının ölümünə dözə bilmədi Hüseyin. İçkiyə qurşandı, psixoloji problemlərlə üz-üzə qaldı. Bir gün gecə eşitdik ki, onu yolda maşın vurub və o, elə yerindəcə dünyasını dəyişib. Bilirsiniz, məncə onu ermənilər öldürdü. Çünki həmin vaxtlarda ara çox qarışıq idi və Hüseynin burada bir erməni ilə münasibətləri pis idi. 1991-ci il, 21 yanvar idi. Həmin günü heç bir zaman unutmayacam. Səhər erkən bizə zəng gəldi.
Dedilər ki, Hüseyin ölüb, onu maşın vurub, elə yerindəcə dünyasını dəyişib, biz ona kömək edə bilmədik. 90-91-ci illərdə burada vəziyyət Rusiyada çox qarışıq idi, qaralara qarşı, başqa millətlərə qarşı vəziyyət çox pis idi. Ona görə də təhlükəli idi. Hüseynin də uşağı məktəbdə oxuyurdu. Məktəbdən çıxan vaxtı qızı bir nəfər alladıb götürüb aparıb, kənarda başını döyüb, daşından öldürübdü. Bundan bir il sonra da Ruslan işdən gedən vaxtı Vosobetlə, Kalinsk küçədə arxadan Ural maşınla, qəsdən Ruslanı maşınla vurub öldürdülər. Qızına görə iş açıldı, bir nəfəri tutdular, 8 il iş verdilər. Özünə görə heç kəsi tutmadılar. Öldürəndən sonra onu biz Azərbaycana göndərə bilmədik, ara qarışıq idi. Gətirdik, bu gördüyünüz bu xristiyan qabristanında onu dəfin elədik. Qayda qanunumuzda, müsəlman qayda qanununa dəfin elədik. Kurban olun, kurban olun bize. Sağ olun, kurban olun.
Ama ben size öyle bir haber verdim. Baş sponsorumuz Gəncə Beynəlxalq Xəstəxanasıdır. Qeyd edeyim ki, Amerika standartlarına uyğun çalışan Gəncə Beynəlxalq Xəstəxanası ən çətin xəstəliklərin belə müasir metodlarla müayinə və müalicəsini aparır. Qeyd edeyim ki, Gəncə Beynəlxalq Xəstəxanasında dünyanın və ölkənin ən peşəkar həkimləri fəaliyyət göstərir. Xəstəxanada ürək damar xəstəlikləri mərkəzi, plastik və estetik mərkəzi, check-up mərkəzi, arıqlama mərkəzi, ailə sağlamlığı mərkəzi, hepatit müalicə mərkəzi və diş sağlamlığı mərkəzi fəaliyyət göstərir. Gəncə Beynəlxalq Xəstəxanası mütəmadi olaraq endirim kampaniyaları və pulsuz konsultasiya günləri keçirir. Bu fürsətləri qaçırmamaq üçün xəstəxananın internet saytını və Facebook, Instagram səhifələrini izləyə bilərsiniz. Digər bir sponsorumuz Gədəbəy Suları və Limanatlarıdır. Əziz tamaşaçılar, Gədəbəy Suları və Limanatları ölkəmizin səfalı güşələrindən biri olan Gədəbəy rayonunun Slavyanka kəndində istehsal olunur. Yüksək standartlara cavab verən bu məhsulun istehsalı zamanı məşhur Novlu bulağın suyundan istifadə edirlər. Şüşə və plastik qablaşdırılmada təklif olunan Gədəbəy limonadlarının duşes, tərxun, üzüm, nar və limon kimi çeşidləri ilə siz əsl limonadın dadını hiss edə bilərsiniz. Digər bir sponsorumuz Fab Mega Boyasıdır. Boya sektorunun liderlərindən olan Fab Boya, ixtisaslaşmış Fab Akademiyasına Alman texnologiyası əsasında istehsal olunan ekoloji, təmiz, premium, keyfiyyətli yeni Fab Mega Group boyalarını sizə təqdim edir. Artıq Avropaya üst tutmayacaqsınız. Belə ki, premium, keyfiyyətli yeni Fab Mega Group boyaları, sədəf boyaları, ipək emulsiyalar, soy əsaslı parlaq boyalar, soy əsaslı parket lakları, dəfələrlə yuyula bilən iç boyalar. Bax, bütün bunların hər biri Fab Mega Boya qrupdadır. Buyurun, siz də gedin və məhz Fab Boya Mega Qrupla siz də yenilənin, evlərinizi yeniləyin. Digər bir sponsorumuz Panorama Parkdır. Bakı buxtasına açılan mənzərəsi, təmiz havası ilə seçilən Panorama Parkın təmirsiz mənzilləri 2017-ci ilin birinci yarısında, təmirli mənzilləri isə 2017-ci ilin sonunda təhvil veriləcəkdir. Uşaq baxçası, ticarət obyektləri, təhlükəsizlik xidməti, sağlam həyat tərzi keçirmək üçün fitness, spa mərkəzləri, idman meydançası, uşaqlarınız üçün oyun arenaları, məlumat şöbəsi, xarici işıqlandırma üçün elektrik generatorları, 2 mərtəbəli park etmə Panorama Parkdadır. Eyni zamanda kompleksə 11 bloklu ev daxildir. Kənanın anası Antalya'ya getdi. Ümid ilə onun görüşündən inanılmaz görüntülər. Ümid, Kənandı mı? Ciyərim yanım. Əgər Kənansansa bir tepki ver Ümid. Çox çətin. Afət xanıma verdiyimiz bu xəbərdən sonra Brilliant nənəyə xəbər vermək inanın çox çətindir. Və inanın ki, bəzən belə keçidlər mənim üçün o qədər çətin olur ki, təbii ki, Brilliant nənəyə xəbərim var, amma öncə, əziz tamaşaçılar, müraciətləri dinləyək. Məmmədova Səidə Zakir qızı, Beyləqar rayonu. Qardaşım axı, Mitkov Eduard Vladimirviç. Qardaşım 82-ci ildə Rostova getdi. Sonra ara kəsildi. Ara kəsildi 92-ci ildə mən pasport stolda müraciət eləyəndə, pasport stolda dedi ki, sənin qardaşın 90-cı ildə Perin vətəndaşlığını qəbul eləyibdir. Mən Səfərov Əminə gəlmişəm, axtarıram qardaşımı Səfərov. Uşaqda Zeynəb 92-ci ildən çıxıb evdən, xəbəri yoxdur. Bu neçə ili qardaşımın həsrətindəyəm. Ancaq qardaşım mənim səsimə səs versin. Mən bu gündəyəm. Qardaşım əgər salamatdırsa, necədirsə, məni görürsə, mənim səsimə səs versin. Mən Astara rayon səmkəndinə gəlmişəm. Baxşiyevə qız və Səsən qızı. Axtarıram qaynımı, Cəfərov Zəfər Bağı oğlu. Qaynanam da indi yorğan döşəkdədir. Mən qaynana avazı ilə gəlmişəm. Səndən xahiş edirəm. Qaynanama bir, heç olmasa telefonda ona bir cavab ver yine. Qabran rayonundan gəlmişəm. Qardaşım Hüseynov Əlhüseyn, Ağa Hüseynovdur. 83-cü ildə Sovetin qoşunu ilə Əfqanistana gedib. 84-cü ilin avqustun 22-sində itkin kağızı gəlib. Bizə çatdırıblar ki, güya Pakistanda hərbi plendir.
köməkçisi. Adın soyadın deyin. Hüseynov Əlhüseyn Ağa Hüseynoğlu. 1965-ci il. Mən deməli bir gələn həftə Əfqanistana gedəcəm. Allah orada sizdən bizim, razı olsun. Orada bizim axtarışlarımız yekunlaşıbdır. 4 nəfərin müraciəti ilə bağlı axtarışımız yekunlaşıb. Allah qoysa, Allah mənə izin verərsə Əfqanistana gedəcəyim. Rəhmova təzəgül. Şükür qızı, həyat yoldaşım Rəhimov qəhrəmanı Nurməmmədoğlunu axtarım. 2003-də yanvarın 9-unda Qaradənizdə gəmi batıb, Amira gəmisi, orada itkin düşüblər. Türkilər işlədiblər, Tunis gəmisi olub da özü. Bu yaxınlarda adam gəlib, xəbər göndəriblər ki, tez siz də səni axtarım, verilişinə verin. Mən sizə müraciət elədim. Bərdüz, yəni, kim xəbər... dedi ki, səni axtarıma müraciət elədim? Yox, onu yoldaşımı tanıyan adam olub, kimdirsə, haradadırsa, onlar bizə xəbər eləyiblər ki, söz deyib ki, Xoşqədəm xanım, yəni səni axtarım, verilişinə verin ki, də xəbər çıxmalıdır. Abdullayev Ayşə, Altay qızı, axtarıram atamı. Abdullayev Altay, Əhməd oğlu. O 1999-cu ildə evdən çıxmış iş adıyla və bir daha geri qayıtmamışdı. Mən Yevlax rayonu Hürüşa kəndindən gəlmişəm. Oğlumu axtarıram. Cəfərov Elviz Kamil oğlu. 2001-də gedibdi, Ximki şəhərindən yoxa çıxıbdı. Mən yoldaşım Türkmənistan vətəndaşıdır. Biz 18 ildir köçüb gəlmişik Azərbaycana. Gətirib bizi qoyub, sonra özü işləmək adı ilə gedib, o gediş olub. Yoldaşınızı axtarırsınız. Yoldaşım. Adını, soyadını deyin. Baycanova Qaryağdı. Kim axtarırsan? İsmail Okamilan Vələmədə oğlu. Bu ayaqqabıları niyə gətirmişsən bura? Getmişəm da, özünə yadqardı da, baxılışanı da qoyub var burada. Oğlum. Ay bala, ay kameran, çox da harda varsa sən, çox da beni bu vəziyyətdə qoyma. Müraciətlərimiz bu qədər, əziz tamaşaçılar. Ümid edirəm ki, buradakı müraciətlərə çox diqqətlə qulaq asınız və ümid edirəm ki, elə bu dəqiqə qaynar xəttimizi görürsünüz. Bəlkə də burada axtarılan şəxslərdən kimsə sizin yaxınınızda, kimsə sizin evinizdədir, kimisə tanıyırsınız. Elə bu dəqiqə qaynar xəttimizə zəng edib bir axtarışı yekunlaşdıra bilərsiniz və ya bitmiş dediyimiz bir axtarışımız yenidən başlaya bilər. Hicran qardaşın axtarır, Əhliman müəllim. Sustunuz, dayandınız, heç danışmadınız bütün veriliş boyu. Kiçiklər bir işə başlayan zaman böyükdən məsləhət alsa yaxşıdır. Yəni, suallar da, cavablar da, haqlı tərəflər var burada. Biz nəzakətdə istəyirik ki, onu sizin vasitənizlə ona çıxaq, bəlkə sizi eşidəcəkdilər. Ceyhunu, bu bizim aldığımız xəbərlər ki var, onu dəqiqləşdirib bu xanıma xəbər vermək istəyirəm. Mənim birinci məqsədim Ceyhundur, yəni burada sizin ailənizi müzakirə etmək deyil. 40 nəfər Andrey ilə bağlı bizə müraciət edibdir. Andrey əslində kimdir? Onun cavabı burada olacaqdır. Və Köhrəddin, gələn həftə burada ol. İnşallah ki, qardaşını taparsın. Və Brilliant nənə, sizin müraciətinizdən sonra sizin ailənizin, yaxınlarınızın həyat hekayəsini varaqlayarkən, Brilliant nənə, dedim ki, bir ailəyə, bir nəslə də bu qədər böyük əzabı yaşatmaq olarmı? Sizin müraciətinizdən sonra sizin ailənizin, yaxınlarınızın həyat hekayəsini varaqlayarkən, dedim ki, bir ailəyə, bir nəslə də bu qədər böyük əzabı yaşatmaq olarmı? O qədər böyük çətinliklər içərisində yaşayıbdılar ki, o sürgün illərində o ailəyə, atanıza, ananıza verilməyən əzab qalmayıbdı. Siz sərhəddin o tayında göz yaşı tökürdünüz. Ata-ana deyirdiniz, qardaşlarım deyirdiniz. Yaxınlarınız isə o soyuq havalarda, o qarda, o qışda çılpaq ayaqlarla yalnız həyatda qalmağı düşünürdülər. Övladları Mikail və Cəbrail onları ayaqda saxlamağı düşünürdülər. Çox təəssüf edirəm ki, onlar da brilliant deyə-deyə, imperial deyə-deyə dünyalarını dəyişdilər. O görüntülər gəlsin ekrana.
Bu da Sultan anamızın kabrini. Sultan Həsən kızı. O da elə həmişə deyirdi ki, mənim bir kızım vardı İmperial adında. Böyük oğlunun, Mikail əminin kızı, böyük kızının adını elə İmperial koydu. Həmişə sevinirdi ki, elə mənim kızım mənim yanındadır. Öz de indi çox yaşadı, onun da ürək xəstəsi. Bir iki ay elə nəxoş oldu, sonra vəfat oldu. O da elə vətən deyirdi. Bu əmim, Məmişə Mikail, Məmiş oğlu. 1927-ci il anadan oldu. 11 yaşında sürgün oldu. Stalin sürgün elədi. Dədəsi, nənəsi, hamısı bir yerdə sürgün elədilər. Petropavlovsk, ən soyuq yerə, dekabr ayında. Atası orada soyuğa dözə bilmədi. Orada vəfat oldu. Özü 47-ci ildə gəldi bizə, bura Qazaxıstana, bizim içimizə gəldi, düşdü. Mikail əminin yanında qardaşı Cəbrail ilə vəfat oldu. Onu da bastırdılar burada. O da elə O da ürək xəstəsi ilə, bacı-bacı deyə elə ürək xəstəsi ilə o da belə vəfat oldu. Ümid edirdiniz ki, həyatda olacaqlar, qucaqlayacağım, ay namət qardaş deyəcəm. Amma çox təəssüf. Çox təəssüf ki, qardaşlarınızı itirdiniz. Əmisinin uşaqları vardı, qardaşlarının uşaqları var amma. Onları dinləyək. Mənim adım İsmail'dir. Mən Cəbrail'in böyük oğluyam. Bu ev atamın evidir. Nənəm de burada yaşayırdı. Babamı geciyle geldiler. Apardılar, hükümetin adamları. Geldi, apardı. Sonra əmisi uşaqları dedi, gedirik İran'a. Gedeyin İran'a. Hələ ki yol açıqdı, İran'a geçək. Əmisi kızını da çağırırlar, Sultan nənəmi. Nənəm de dedi ki, uşaqları mən yetim koymayacağım. Onlar da dedi, kim bilir, diridir, diri değil dedi, yok, mən hiç yere gitmirəm. Onlar da İmperial adında kızım götdülər, getdilər otayın obru yüzüne, İran'a getdilər. Sonra bir müddət geçti, babam çifazarı tutur, Məmiş babam. Çifazarı tutur, nənəm de sonra Sultan nənəm, o da tutur çifazarı. Çifazarı tutanın sonra babam, Məmiş babam rəhmətə gedir. Amma nənəm hələ də naxoş olur. Bir ay geçir, iki ay geçir, özünə gələndə soruşur, bə kişi hardadır, dedilər kişinin, Məmişin uşa 40-ı da çıxıb. Burada qabağına çıxan oldu, burada 50 kişi var idi belə. Sultan nənəmi iki oğlunla qabağına çıxdılar. Ev apardılar, saxladılar, yekətdilər. Böyük oğlu Mikail ayrıdı, ayrı evi var idi. Özü de burada yaşayırdı, Xırda oğlunla, Cəbrail'la. Sonra 70-ci illərdə anam getdi yoxlamağa öz atasının, anasının, qardaşların, bacıların. Onda mən, Sultan nənəm dedi ki, fayna. Oraya gedirsən, o acılı, Qızıl acılıya getkinən, bax gör, bəlkə bizimkilər kimsə var. Mənim orada xalam oğlu olmalıydı. Sonra mən getdim oraya, Azərbaycana. Bu rəhmətli nəzəri qaynanam demişdi. Getdim orada, sonra elədim, dedim, Palixmaxır, burada nəzər var, harada ola bilər? Dedi, Palixmaxır budur, özü evdədir. Getdim evdə tapdım, o hamısı mənə ağır elədi. Bala dərdindən, balanın dərdini çəkdi yazıq arvad. Deyə təbi 70 yaşında öldü. İndi qaldı toka baldızın demək olar
onların bacısı İmperial. Onu da görseydim Allah pşad olardım. Vallahi o birbirini bura gelseydi başına herlenerdim. Daha ortada Cebrail'di. Bu taraftan Mikail amimdi, kardeşi. Yanımda oturup anamdı. Cebrail atamın baş yoldaşıydı. Bu taraftan oturup Rafik kardeşim. Yanında Vagif, hem Hırsam Hırda kardeşimiz Vagif'ti. O da kardeşimdi, Cebrail'in o da oğludu, Tofi adında. Yanında da baş yoldaş oturup. Bu da büyük emmin, Mikail emmin büyük oğlu Aziz'di. Yanında oturup, bu da Kirvemiz'in oğludu. Latif adında. Mikail Məmiş oğlu mənim atamdır. Allah rəhmətinə getdi. Allah rəhmət eləsin. Ürək xəstəliyi vardı, getdi. Ləhat deyirdilər, bir dənə bacımız vardı, onu da qocam, Sultan qocam. Sultan qocam vermişdi öz əmisi oğluna Azərbaycanda. Hələ xırda baxdı, nə bilim 5-6 aylı vardı. 47-ci ildən biz buradayız. Bu Kail atamın yurdudur. Bu da mənim böyük bacımdır. Koca Məmbəşi onu xalın sevip deyirdi benim İmperial, İmperial kızım. Onun adını da İmperial koyup, öz kızının adını. Kızın görmedi. Bir elə yazık, Allah rahmet eylesin. Elə Qafqaza gedənə də, Qafqazdan gələnə də elə ha soruyurdu. Ki mənim kızımı İrandan bəlkə bir xəbər oldu. Nə bilim, mən elə istəyirdim ki, yanımda biriyim. Mikail atam da, bu nəvəmin adı Mikaildir. Atamın adını qoymuşam. Bu da gələ bir səhvişdir, geri deyirəm adını. Bibim, bacım olsa da bibim kimi deyirəm. Anama deyim, balası gələn, dağlar ödənən, gözleri güler, güler, güler. Deməli belə, gəl bura. Bak burada duruzacağım artık. Burada duruzacağım, siz de gəlin. Dağlara deyin, çekmesin bir de. Hemen dediler ki adam var. Ve İmperial nenenin ana qohumlarını da tapdıq əziz tamaşaçılar. Ana qohumları Azərbaycandaydı. Ve ana qohumlarını studiyaya dəvət edirəm. Buyurun. Uyusam uyudan uyanamıyorum. Qurbət tək bək acı dayanamıyorum. Uyusam uyudan uyanamıyorum. Qurbət tək bək acı dayanamıyorum. Dolaşsam gurbeti dönsem sılamam. Babam yok kardeşe güvenemiyorum. Dolaşsam gurbeti dönsem sılamam. Babam yok kardeşe güvenemiyorum. Thank you.
Allah razı olsun senden Ertesir. Allah razı olsun. Sizden Allah razı olsun. Biz Sənaq Darım olarak çok büyük uğurlara imza atmışıq. Yadda kalan uğurlara imza atmışıq. Biz Afganistan'da, Suriye'da, Irak'ta en ağır çekiliş meydançalarında sizleri yakınlarınıza kavuşturduk. Biz 100 illik axtarışı, bir əsirlik, 101 illik axtarışa son koyduk. Biz 30 illik, 40 illik, 50 illik, 60 illik, hətta en çetin axtarışların uğurlu nəticəsinə imza attık. Ama benim için Sənaq Daramın en büyük uğurlarından biri hem de bugünüydü. Brilliant Hanım, 78 ildən sonra Qırğızıstanı, Qazaxıstanı bu studiyaya getirdik. 78 il əvvəl sürgün edilən bu ailə ki var, o ailədən qalanları sizə göstərdik. Və bugün ana qohumlarınız studiyadadır. Təşəkkür edirəm ki, bir-bir axtardınız, tapdınız. Təşəkkür edirəm. Deməli, Brilliant nənəni mən aparıram. Qalanı siz aparırsınız. Yox, yox, hamısını mən aparıram. Alqışlayaq. Alkışlarla yola salırız. Allah'ın hükümeti de hamısı. Uğurlarımızdan birini o zaman yazacağım ki bizim bu studiyamıza kızıl heriflerle o zaman İradə xanım Kənanla qovuşacaqdı, Kənanlı qucaqlayacaqdı. Bilirsiniz ki test üçün biz müraciət etmişik. Bilirsiniz ki genetik testin nəticəsi hələ gəlməyibdi. Bəlkə də umuddur. Bəlkə də, bəlkə də, bəlkə də bilmirəm. Sadəcə onu bilirəm əziz tamaşaçılar. Yaxınlarınızı itirməyin. Yaxınlarınızın əlindən elə sıx-sıx tutun ki, bir gün bu studiyaya gəlib acı-acı gözyaşı tökərək peşmanım, səni axtarıram deməyəsiniz. Allah'a emanet olun.